bütün dünyaya müraciət edəcəm. Sözümü deyəcəm. Biraz Azərbaycan daxilində biraz yaşlı uşağa qarşı haqsızlıq olunub. Cinayət törədilib biraz yaşlı uşağa qarşı. Polis tərəfindən törədilib. Polis deyənə məmurlar bunu örtbas etməyə çalışır. Lənkəran rayon sakini Vüsal Əliyeva deyir ki, 2019-cu ildə polis əməkdaşı tərəfindən az yaşlı qızına qarşı zorakılıq olub. O bu cinayət əməlinə istimaləşdirib və ondan şikayət edib. Sözgedən polis əməkdaşı isə şərəfə layiqətin alçaldılmasını səbəb göstərərək məhkəməyə müraciət edib. Vüsal Əliyeva deyir ki, Orxan Şamarovun cəzalandırılması üçün bütün hüquqi addımları atacaq. Oktyabrın 16-sında isə Bakı Apellyasiya Məhkəməsində Orxan Şamarovun iddiası üzrə məhkəmə prosesi keçirilib. 2019-cu ildə yanvar ayında Lənkəran rayon polis əməkdaşı Orxan Şahmarov tərəfindən azyaşlı Diyanaya cinayət törədilmişdə zorakılıq olur. Bununla bağlı biz polis onun rəhbərinə müraciət elədik də, polis rəisinə. Bunlar çox şeylər təklif elədilər, çox yəni razılaşmağa gələk, nə bilim rəisin çox təklifləri var idi. Biz ona razılaşmadıq ki, cinayətkar cəzasını çəksin. Bununla bağlı cəza belə verilib. Azərbaycan qanununa ilə Orxan Şahmarovu xızıya təyin ediblər. Güya Orxan Şahmarovu uvolt ediblər, amma xızıya təyin ediblər. Bununla da bağlı Orxan Şahmarov Lənkəran rayon məhkəməsinə məni verdi şərəf və layiqətlə bağlı. Ora icraata götürmədi. Verdi Nəriman rayon məhkəməsinə, orada icraata. Bilirsiniz niyə icraata götürülmür? Cinayətkar həbs olunmuyor. Hələ iş gedir, prokurorluq araşdırma aparır. Ondan da əlavə profilaktik iş aparan polis əməkdaşı 14 yaşlı uşaqla, belə yazışar mı uşaqla? Yəni, subutları bizim məhkəməyə təqdim elədi. İndi mənə verib apellyasiya məhkəməsinə. Buradan demək istəyirəm ki, bunun rəhbəri hara baxır, bunun naziri hara baxır, bunun polisi bugünlədir də, bu nətər dövlətə xidmət eləyəcək, millətə xidmət eləyəcək. Bunlar hara baxırlar? Bu nə dərəbəlikdir, bu nə yəhsizlikdir də? Yəni, mən hara verir, mənə versin, yəni mən dayanmayacağım, yəni öz evladımın haqqını mən tələb eləyəcəm. Ədəbiyyatçı qurumlara müraciət edirəm siz. Bütün dünya, bilirsiniz, demək necədir? Baş prokurorluğa müraciət elədi. Demək, həmin ərəfələrdə də, indi baş prokurorun birinci mavini Elçin Məmmədov həmin ərəfələrdə Lənkəran rayon prokuroru idi. Biz də Orxan Şahmarovun keçmiş rəisindən razılaşmaya gəldi. Və həmin razılaşmaya görə Şahmarovu cinayət işini icraata rədd elədilər də, başa düşürsünüz. İndi həmin Elçin Məmmədov gedib Respublikanın prokurorunun birinci mavini. Yəni, bilirsiniz, millət bilir də, xalqın gözü tələsidir. Başa düşürsünüz mən nə deyirəm? Yəni, təbii ki, o qüvvədə onu saxlayacaq. Çünki Respublikanın prokurorun birinci mavenidir. Düz Elçin Məmmədovun nəyinə lazım? Ona o sifarişi verənlər var. Ona da o sifarişi verənlər. Şahmarovun keçmiş Lənkəran rayonunda işlədiyi polis rəisi idi. Onun ətrafında ona himayədarlıq edirlər də. Başa, polis də bilirsiniz, o taktikaları bilir. Öz əməllərini örtbasır etməkdən ötürü bu yollara əl atıb. Eləsin, amma mən axıra kimi gedəcəm. Hazırlıq tələbiniz nədir? Cəzasını çəksin. Yəni, mənim tələbim budur. Bilirsiniz, bir az yaşlı uşağa qarşı cinayət törədilib. Cinayət törədilib. Cəzasını kəs, cəza. Cinayətkar hələ bəllidir. Digər bir polis əməkdaşı var, onunla bağlı cinayət işi, demək necə idi? Bizdə onunla da bağlı sübutlar vardı, Şahmarovla da bağlı sübutlar vardı. Şahmarovla bağlı sübutları Şahmarovun keçmiş polis rəisi tərəfindən bütün maddi sübutları uşağa zəstav ediblər, uşaqdan telefon alıblar, bütün sübutları siliblər. Bu polis əməkdaşı ilə bağlı biz bildik. Yenə rəisə desə, rəis yenə onda o işində müdafiə eləcək. Biz gəldik birbaşa Daxili İşlər Nazirinə müraciət elədik. O anında da işdən xaric elədilər həmin polis. İndi onunla bağlı iş gedir. Bu düşür qapı-qapı mənimə, heç bir məhkəmə icraata götürmür. Nə istəyirsən? Əgər Azərbaycan daxilində cinayətkar cəzasını çəkməsə, beynəlxalq təşkilatlara müraciət eləyəcəm. İndi başımız müharibəyə qarışıb, cənab prezidentə müraciət eləyəcəm. Məsələ ilə bağlı video materialda adı keçən tərəflərin də mövqeyini işıqlandırmağa hazırıq.